Salam yoldaşlar. Yine abituriyentin 26 oktyabr 2025-ci tarixdə keçirdiyi ilk blok imtahanının fizika suallarını nəzər etdirik. 11-ci sinif 1-ci qrup A variantı. Başda 35 üçgən talandan 4 metr bölü saniyə kvadrat tərzinə hərəkətə başlayan cismin 2 saniyə ərzində getdiyi yol 2-ci saniyədə getdiyi yoldan nə qədər çoxdur? Əvvəlcə üçgən talı dediyi üçün burada başlanğıc sürəti qiyməti 0 olur. Yəni başlanğıc sürəti 0 olduqdan başlayıb hərəkətə. Və tərzinin qiyməti 4'tür. 2 saniye ərzində deyir, zamanı 2'dir. Əvvəlcə bunun 2 saniye ərzində getdiyi yolu tapaq. S bərabərdir. AT kvadratı bölsün 2. Başlanğıc sürət 0 olduqda biz bu düsturdan istifadə edərək gedilən yolu tapa bilərik. A-nın qiyməti 4'dür, yəni tərzinin qiyməti 4'dür. Zaman 2'dir. Kvadratı bölünsün 2. Bu da bizə verəcək 2 vur 4 8 metr. Deməli bu 2 saniyə ərzində 8 metr yol gedir. Yaxşı. Bu 2 saniyə ərzində getdiyi yolu tapdıq. Sonra dedik 2-ci saniyədə getdiyi yol. 2-ci saniyədə getdiyi yolu necə tapırdıq? N-ci saniyədə getdiyi yolun düsturuyla. Yəni Sn bərabərdir A vurulsun 2N çıxılsın 1 bölünsün 2 düsturuyla. Təzinin yerinə qoyuruq 4 2 N-in yerinə qoyuruq neçənci saniyədə deyil. 2-ci saniyədə dediyi üçün N-in yerinə 2 qoyuruq. Çıx 1 bölü 2. Bu da bizə verəcək 2 vurulsun 3, yəni 6 metr. Deməli, ikinci saniyədə 6 metr yol gedir. İndi bizdən nə qədər çox soruşur? 8 metr, 6 metr bir-birindən çıxıram. 8 çıxılsın 6, deməli 2 metr daha çox yol getmiş olur. Davam edən növbəti sualımızla 35, 1, 2 və 3-cü cisimləri yalnız ağırlıq kütləsinin təsiri altında yer ətrafını darbe orbitlər üzrə hərəkət edir. Bu cisimlərin döyüşmə tezlikləri arasında hansı münasibət doğrudur? Kepler qanununa görə orbitlərin radiuslarının kubları nisbəti, yəni R1 bölünsün 2 misal üçün 2 dənədir. Kubların nisbəti bərabərdir periodların nisbətinin kvadratına. Yəni radius artdıqca periodu da artır. Buradan 2 ilə 3-ə baxsaq, bunların radiusları bir-birinə bərabərdir. Və radiusları bir-birinə bərabər olduqları üçün periodlar da bir-birinə bərabərdir. Birin radiusu daha böyük olduğu üçün bu zaman periodu da böyükdür. Biz də bildiyimiz qədərilə tezlik periodla tərs asılı olan cəmiyyətdir. Onda bu şərtin tərsi olacaq. 2 ilə 3-də periodlar bərabər olduğu üçün tezliklər də bərabər olacaq öz yerində. Amma birin periodu böyük olduğu üçün tezliyi kiçik olacaq. Deməli cavabımız necə oldu? N2 N3-ə bərabərdir. N1 də onlardan kiçikdir. 31-də cavabımız olacaq C variantı. Növbəti sualımızdan davam edirik. 32. Maddi nöqtənin çevrə zərbə sürətli hərəkətlərində mərkəzləşmə tədilinin çevrənin radisuna asıq diaqramı verilmişdir. Hansı nöqtə xətti sürətin ən böyük qiymətinə uyğundur? Təcilin radiusdan asılı qrafik A bərabərdir, bir də sürət olmalıdır, düstura da doğrusu. A bərabərdir, omega kvadratı R. A bərabərdir, V kvadratı bölsün R daha doğrusu. İndi buradan xətt sürəti tapanda, V-ni tapanda, V bərabər olur kök altında A vurulsun R. Yəni, xətti sürətin böyük qiyməti üçün, ən böyük qiyməti üçün həm təcil böyük olmalıdır, ən böyük olmalıdır, həm də radius ən böyük olmalıdır. İkisinin ən böyük olduğu nöqtə. Təcilin ən böyük olduğu nöqtələr 2 ilə 3-dür. Radiusun ən böyük olduğu nöqtələr 4 ilə 3-dür. Və hər ikisinin ən böyük olduğu nöqtə hansı olacaq onda? 3 olacaq. Deməli, cavabımız olacaq 32-də B variantı. Ən kiçiyi sorsaydı 1-i götürəcəkdik. Yəni, ikisinin də ən kiçik olduğu nöqtə 1-dir. 36. Yer səthindən 40 metr bölü saniyə sürətlə aşağı yuxarı atılmış cismin 3-cü saniyənin sonraki sürətini tap. Aşağı yuxarı atılıbsa, əvvəlcə bərabər başa hərəkət elədiyi üçün V bərabərdir V0 çıxılsın JT üstündən istifadə edirik. Və yalnız ağırlıq kütləsinin təsir altında hərəkət olduğu üçün havanın müqavimət qüvvəsi nəzərə alınmadığı üçün təcil səbələşmə təcilində bərabər olur. İndi V bərabərdir. V0-ın qiyməti 40-dır, J 10-dur, T də 3-dür bizə verir. Bu da bizə verəcək 10 metr bölünsün saniyə. Yəni cavabımız olacaq 36-da D variantı. Əgər desəydi ki, şaqiri aşağı atılma desəydi, onda toplayacaqdıq, cavabımız olacaqdı 70. Amma şaqiri yuxarı dediyi üçün çıxacaq.
Növbəti sualımız 33. Cismə təsir edən F1, F2 və F3 qüvvələrin əvəziyyətçisi modulunu deyir hesabla. Bir də burada proyeksiyalarla getsək. F1x bərabərdir 0-a. F1y bərabərdir 3-dən qalxıb 6-ya, 3-ə. F2x bərabərdir 2-dən gəlib 6-ya, 4-ə. F2y bərabərdir 3-dən qalxıb 6-ya, 3-ə. F3x bərabərdir 2-dən 6-ya gəlib 4-ə. F3y bərabərdir 3-də dayanıb 0-a. İndi f-x'i bərabər oldu. X-ləri toplayıram. 0, 4, 4, 8. F-y bərabər oldu. 3, 3, 6. 8, 6. Pifaqor ədədlərdir. 8-in kvadratı plus 6-nın kvadratı. Onda əvəziyyətçisi nəyə bərabər olur? 10-a bərabər olur. Niyə pifaqorla getdik? Çünki 90 dərəcə bucaq altında yönəldilir. Deməli, cavabımız olacaq 33-də B variantı. Y variantı daha doğrusu. 37. Çevrə bərabər sürətli hərəkətdə bucaq sürətinin zamanı hansı qrafiki hansıdır? Aha. Çevrə bərabər sürətli hərəkətdə perioddur, tezlikdir və bucaq sürətidir. Üçü də sabit olan kəmiyyətlərdir. Yəni zamandan asılı deyirlər. Cavabımız olacaq 37-də A variantı. 38. Cismin çəkisini hansı cihazla ölçmək olar? Cismin özünə nəzərən tərpənməz olan dayağa və askıya göstərdiyi təsir qüvvəsi çəki adlanır və çəki qüvvə olduğu üçün dinamometrlə ölçülür. Cavabımız olacaq 38-də B variantı. 34. 720 metr hündürlükdən səbəb işləyən cismin uçuş müddətini deyir hesabla. E, Yerdəşmənin üstü H bərabər səbəb işləmədə JT ekvatı bölünsün 2-dir. Buradan T-ni tapmaq lazımdır uçuş müddətini. T bərabər olacaq kök altında 2H bölünsün J. Kök altında 2, H-ın yerinə yazıram 720-dən düşüb, J də 10-dur. Bu da bizə verəcək kök altı 144. 144-dən kök neçə çıxır? 12 çıxır. Deməli, bu 12 saniyə ərzində düşmüş olacaq. 30 müddəti 12 saniyə bərabər. O sırada cavabımız olacaq B variantı. 39. Çevrə bərabər sürətli hərəkətdə cismə təsir edən qüvvələrin əvəziyyətsinin modulu hansı ifadə təyin olunur? Əvəziyyətçi qüvvə F bərabərdir MA. Buradan A-nın yerinə mərkəzi xidmət hərzinin üstürü. A bərabərdir omega V. Bucaq sürətini yerinə yaza bilərəm. Tezliklə 2pn yaza bilərəm. Yəni 2pn bucaq sürətinin üstünlüyü, onda tərcinin üstünlüyü olacaq 2pmv. Bunu da biz kütləyə vuranda 2pmv vurulsun kütlə m bizə verəcək qüvvənin üstünlüyü. Yəni cavabımız olacaq 2pmv vurulsun m. Yəni cavabımız olacaq 39-da B variantı. Keçirik növbəti səhifəmizə. Bu ilk səhifənin sualları idi. 40. Avtomobil zamanın birinci yarısını 4 metr bölü saniyə, ikinci yarısını isə 6 metr bölü saniyə sürətlə getmişdir. Avtomobilin bütün yolda orta sürətini tap. Zamanın bərabər hissələrində orta sürətin düsturu ən sadəsi toplayıb saniyə bölürük sürətləri. 2-dən olduğu üçün 2-yə böldüm və birinci yarda 4, ikinci yarda 6, 7 üçün 4 plus 6 bölünəcək 2-yə eləyəcək 5. Deməli, cavabımız olacaq 40-da A variantı. 44 cisimlərin şaquli istiqaməti yuxarı atdıqda onların qalxma müddətləri arasında hansı münasibət doğrudur? Qalxma müddəti T qalxma bərabərdir. V-si bölünsün. J-də kütlələr nəzərə alınmır və qalxma müddəti başlayan sürətdən düz mütənasibdir. Yəni 2 ilə 3-ün başlayan sürətləri eyni olduğu üçün 2 ilə 3-də müddətlər bir-birinə bərabərdir. Birin isə başlanğıc sürəti kiçik olduğu üçün qalxma müddəti kiçik olacaq. Deməli cavabımız olacaq 44-də C variantı. T1 kiçikdir, T2 T3-dən bir-birinə bərabərdir. 41. Saatın 4 sm uzunluqlu dəqiqə rəqəmin uc nöqtəsinin 90 dəqiqə ərzində getdiyi yolu tap. Əvvəlcə burada elin qiymətini bizə verib 4 sm və cavablar santimetrdən olduğu üçün çevirməyə ehtiyac yoxdur. Zamanın qiyməti 90 dəqiqədir və bizdə dəqiqə rəqəmi dediyi üçün dəqiqə rəqəmin periodunu bilməliyəm. Dəqiqə rəqəmin periodu nəyə bərabərdir? 60 dəqiqə. 1 saat 60 dəqiqə. Yəni dövrü tapanda zamanı bölürəm perioda. Zamanı 90-dır, periodu 60-dır. 90-ı böləcəm 60-da olacaq nə? 1/5. Deməli, dövrün 1/5-dir. Yolu tapanda 2 piri vururam dövr sayına, n-ə. Bizdə də dövr sayı 1/5 olduğu üçün 2 piri vururam 1/5-ə. Deməli, yolum olur 3 pir. 1/5 2-yə vurdum, 3 oldu. İndi
Yol bərabər 3 vurulsun. P'si 3'dür. Metrdə də qeyd edilib onsuz da. Eni də 4 santimetrdir. 3 vur 3, 6, 6'ını vurdum. 3 vur 3, 9, 9'u vurdum 4'e elədi neçə? 36. Deməli cavabımız oldu 41-də C variantı. Növbəti sualımız 42. X oxun əksi istiqamətdə hərəkət edən cismin təcrübənin proyeksiyasının zamanı az qrafik verilmişdir. Hansı qrafik bu cismin koordinatının zamanı az qrafikinə uyğundur? Cisim X oxunun əksi istiqamətə gedirsə, sürətin proyeksiyası mənfidir. Və qrafikdə görürəm ki, təcilin də işarəsi mənfidir. Onda deməli təcilin proyeksiyasını yazıram mənfi. İkisi də mənfi olduğu üçün hərəkət X oxu əksi bərabər yeniləşəndir. İşarələr eynidir, ikisi də mənfidir və ikisi də X oxunun əksi istiqamətə gedir. Deməli, bərabər yeniləşən hərəkət edirlər. Bu zaman X oxunun əksi istiqamətdə bərabər yeniləşən qrafiki 42-də A variantında qeyd olunur. B variantı X oxu istiqamətində bərabər yavaşlayan, C variantı X oxu istiqamətində bərabər yeniləşən, D variantı X oxunun əksi istiqamətində bərabər yavaşlayan hərəkətdir. Burada Y variantı isə X oxunun əksi istiqamətdə bərabər sürətlidir. 45. Eleven diaqramı. Ağırlıq qüvvəsi ilə çəki arasında fərqlər və oxşarlıqlar. Deməli, yoldaşlar, elektromanqlet təbiətli qüvvədir çəki. Gravitasiyası təbiətdə qüvvədir, ağırlıq qüvvəsi. Vahidi Newtondur. Hər ikisi qüvvə olduğu üçün hər ikisinin vahidi Newtondur. Cismin ağırlıq mərkəzinə tətbiq olunub, ağırlıq qüvvəsi. Dayağa və yaxud askıya tətbiq olunub, çəki. Cavabımız olacaq 2, 4, 1, 5, 3, yəni 45-də D variantı və dediyim kimi bunu bir çox yerlə deyirəm. Diqqətli olun sıralamada. Burada 1, 3, 2-dir, burada da 1, 2, 3-dür. Sıralamaya fikir verin. Yəni götürüb 2, 4, 3, 1, 5-i yazsaz dalbadal o səhv çıxacaq. Sıralamaya fikir verək. 43. Şəkildə O nöqtəsindən hərəkətə başlayaraq çayın digər sahilinə doğru üzən iki üzüsünün suya nəzərən sürət vektorları verilmişdir. Üzüslər çayın digər sahilinə hansı nöqtədən çıxarlar? Cəm vektoruna baxaq. Birinci üzüsü bu istiqamətdə hərəkət edib və çay onu bir dama sağa sürüşdürür. Çayın istiqaməti belə birləşdirək. Yəni, birinci vektorla, birincinin üzüsü ilə çayın vektorunu birləşdirək. Və vektorların toplanması qaydasına görə birinci vektorun başlanğıcından ikinci vektorun sonuna istiqamətlənmiş düz xətt parçası onların cəm vektorudur. Yəni, bu cəm vektorudur. Və bu cəm vektoru hansı nöqtədən çıxırsa, deməli, üzüsü həmin nöqtədən çıxacaq. Yəni, üzüsü bu cəm vektorunun çıxdığı C nöqtəsindən çıxacaq. Deməli, birinci getdi C-yə. Birinci C-dən çıxdı. Yaxşı, ikinci hardan çıxır? İkincini tapanda isə bunu silək. Yenə ikincinin istiqaməti. Bu istiqamətdə də çay onu bir dama sağa sürüşdürür. Yəni çay ilə birləşdirsəm və çay belə. Yenə birincinin başlanğıcından ikincinin sonuna bir dənə xətt çəkirəm. Bu onların cəmidir. Və bu cəm vektoru hardan çıxır? Y-dən çıxır. Deməli ikinci üzüsü Y-dən çıxacaq. İkinci də Y-dən çıxdı. Deməli cavabımız olacaq 43-də A variantı. Vektorların toplanma qaydasına görə tapırsınız. Birinci vektorun başlanğıcından ikinci vektorun sonuna bir dənə xətt çəkirik. Bu xətt bunların cəm vektorudur və bu cəm vektoru hardan çıxırsa, deməli üzüsü həmin istiqamətdə çıxmış olur. 46. Düz xətt boyunca hərəkət edən cismin koordinatının zamanı az qrafiki verilmişdir. Hansı hissələrdə cismin sürətinin modulu artar? Cismin sürətinin modulu nə zaman artır? Bərabər yeniləşən hərəkətdə. Bərabər yeniləşən tapmaq. Birinci, bəli, bərabər yeniləşən hərəkətdir və X oxu əksi istiqamətinə bərabər yeniləşən. Yəni, bu qrafiki başlanğıc koordinat 0 olsa, belə çəkə bilərik. Yəni, X oxunun əksi istiqamətində bərabər yeniləşəndə sadəcə başlanğıc koordinatı müsbət olduğu üçün qrafik yuxarıdan çəkilir. Deməli, burada sürət artır, bəli. Bu, X oxunun əksi istiqamətinə bərabər yavaşlayanda sürət azalır. Bu, X oxu istiqamətinə bərabər yeniləşəndə sürət artır. Bunu da mən başlanğıc koordinatı 0 olsa, bu hissədən çəkə bilərəm. Yəni, burada qrafik aşağıdan başlayıb, çünki başlanğıc koordinatı mənfidir. Deməli, sürətin modulu harda artdı? Bir 1-də artdı, bir də 3-də artdı. Yəni, cavabımız olacaq 46-da A variantı. Yeniləşəndə artır, yavaşlayanda azalır. Gəldik 47. Bu səhifənin sonuncu sualı. Çevrə bərabər sürətdə hərəkətdə çevrənin radiusu və xətt sürəti 4 dəfə artırılarsa nə baş verir? Radius və xətt sürəti 4 dəfə artırılarsa nə baş verir? Bucaq sürəti dəyişməz deyir. Bucaq sürətinin ifadəsi xətt sürətindən radiusdan V bölünsün R-dir. Yəni,
Yuxarı da 4 dəfə artıb, aşağı da 4 dəfə artıb. Onda nisbət nə olacaq? Dəyişməyəcək. Deməli, bucaq səthi dəyişməz doğrudur. Təcil 4 dəfə artar. Təcilin ifadəsi isə A bərabərdir. Bu çevrənin radisi ilə xətt üstətin üstürü V ekvivalentı bölünsün R. Deməli, xətt üstət 4 dəfə artdısa, deməli məxrəc 16 dəfə artdı, sürət 16 dəfə artdı və radius 4 dəfə artıb deyil, deməli məxrəc də 4 dəfə artdı. 16 bölü 4 deməli nisbət neçə oldu? 4 oldu. Deməli qiymət 4 dəfə artdı. Deməli mərkəzi qismət təcil 4 dəfə artar. Doğrudur. Sürət 16 dəfə artdı, çünki xətt üstətin kvadratıdır və kvadratıdır. 4 dəfə artıbsa, deməli 16 dəfə artıb sürət. Məxrəc də 4 dəfə artdı. 16 bölü 4, deməli nisbət 4 oldu. Deməli mənim qiymətim, mərkəzi qismət təcilin qiyməti 4 dəfə artdı. Bu da doğrudur. Tezlik deyir 4 dəfə artar. Əgər bucaq səthi dəyişmirsə, təbii ki, tezlik də dəyişməz. Çünki omega bərabər 2 p-dir. Yəni burada bucaq səthi dəyişmirsə, tezlik də dəyişməz. Ya da üstündən baxsaq üzrə xətt səthinin üstündən V bərabər 2 pi r n. Buradan tezliyi tapırıq. N bərabərdir V bölünsün 2 pi r. Yəni burada da sürət 4 dəfə artdı, məxrəc 4 dəfə artdı. Onun nisbət necə olacaq? Dəyişməyəcək. Deməli, tezlik dəyişməz. Bu variant səhvdir. Deməli, cavabımız olacaq 47-də Y variantı. 1 ilə 2. 48. Qarşı-qarşıya hərəkət edən iki polad kürəcik mütləq arası toqquşur. Qarşılıqlı təsir nəticəsində kürələrin aldığı təcilər modulların nisbətini deyir hesabla. Qarşılıqlı təsirdə qarşılıqlı təsir qüvvələri bir-birinə bərabər olur. Modulca bərabər olur. Yəni istiqamət əks modulca bir-birinə bərabərdirlər. Və bu zaman A bərabərdir F bölünsün M olduğu üçün Newton ikinci qanunu A M-dən tərs asılıdır. Yəni təcil kütlədən tərs asılıdır. Ona görə də təcillərin nisbəti bərabərdir kütlərin nisbətinin tərsinə. M2 bölü M1. Yəni yerlər dəyişdi. 1 bölü 2 nisbəti bərabərdir 2 bölü 1 nisbətinə. Yaxşı. Burada kütlərin nisbəti nəyə bərabər olacaq? Ona baxsaq, ikincinin radiusu birincinin radiusundan 2 dəfə çox olduğu üçün kütləsi 8 dəfə çox olacaq. Niyə? Çünki kütlənin üstürü kürələrdə m bərabər 3/4 Pierre kubu rho-dur. Kürənin həcmini vururam sıxılığına. Ona görə də kütlə radiusdan kubik asılıdır. İkincinin radiusu birincidən 2 dəfə çox olduğu üçün kütləsi 8 dəfə çox olacaq. Yəni bura 8m yazacağam, buraya yazacağam m. Ona görə də nisbəti nəyə bağlı olacaq? 8m bölünsün m nisbət olacaq elə 8. Cavabımız olacaq 48-də D variantı. Artım kubik olaraq artım oldu. Radius 2 dəfə artdığı üçün burada kütləsi 8 dəfə çox oldu və kütləsi 8 dəfə çox olduğu üçün nisbət oldu elə 8. Yanındakı sual 53-ə baxsaq, düz xəttə hərəkət edən cismin sürətinin zamanı asılığı V bərabər 8t plus 5 şəklindədir. Cismə təsir edən qüvvələrin əvəziyyəsi 160 Newton olarsa, cismin kütləsini deyir hesablayın. Burada mən təcili bilməliyəm. Sürət tənliyi V bərabər V0 plus AT-dir. Yəni, burada T-nin əmsalı təcilin qiymətidir. T-nin əmsalı burada 8 olduğu üçün təcilin qiyməti elə 8-dir. Və qüvvənin qiymətini bizə verib 160, onda kütləni tapanda qüvvəni bölürəm. Təcillə 160-ı bölürəm. 8-ə nisbət neçə olacaq? 20 olacaq. Deməli, 53-də cavabımız olacaq 20 km. Növbəti sualımız 49-da isə kütləsi 10 kg olan cisim şaquli istiqamətdə yuxarı hərəkət etdikdə 3 qat hava yüklənmə məruz qalır. Bu zaman cismin çəkisini tap. Normalda cismin çəkisini tapaq mj. Yəni 10 vurulsun j10 bu bizə verir 100. Əgər 3 qat hava yüklənmə məruz qalıbsa çəkisi deməli 3 dəfə artıb. 100-ü vuracağam 3-ə, deməli cavabımız olacaq 300 Newton, yəni B variantı. Neçə qat əlavə işləmə məruz qalırsa çəkinin qiyməti o qədər artır. Yəni 3 qat əlavə işləmə məruz qalırsa çəkinin qiyməti 3 dəfə artır. Normalda çəkinin qiyməti 100 idi. 3 qat əlavə işləmə məruz qaldığı üçün oldu 300. 49-da cavabımız oldu B variantı. 54 çevrə zəbər vəsətlər 2-dən maddənin xətt üstətin qiyməti var, təcili var, deyir bucaq sürətini tap. Təcilin üstürü A bərabər omega vurulsun V-dir. Buradan bucaq sürəti omeganı tapanda təcilin qiymətini bölürəm sürətə. Təcilin qiyməti 5-i böləcəm sürətin qiymətindən 20-yə. Bu da bizə verəcək 4/1, yəni 0,25. Deməli 54-də cavabımız olacaq 0,25. 50-də isə soldakı sual. VMI cismə təsir edən əvəziyyəci qüvvənin qiymətini 3 dəfə artıqda təcil necə dəyişər? A bərabərdir F bölünsün Newton ikinci qanuna görə təcil qüvvə ilə düz mütənasib, kütlə ilə tərs mütənasibdir. Yəni qüvvənin qiymətini 3 dəfə artıqda təcilin qiyməti də 3 dəfə artacaq. Cavabımız olacaq 50-də D variantı. Təcillə qüvvə bir-birindən dost qardaş qiymətlərdir. Biri artırsa digəri artacaq, biri azalırsa digəri azalacaq. Biri sabitsə digəri də sabit.
Deməli 50-də cavabımız oldu D. Sonra 51. Yer səthindən H1 bərabər R hündürlükdə çərbəşmə təcilinin H2 bərabər 2 R hündürlükdə çərbəşmə təcilinin nisbətini deyək. Deməli yoldaşlar, burada H1 R hündürlüyündə. Normalda hündürlükdəki düsturumuzda da GH bərabərdir GM bölünsün R plus H-ın kvadratı. Yəni qiymət R plus H kvadrat dəfə azalır. H1 bərabər R hündürlüyündə qiymət tapanda R plus H kvadrat. Yəni R plus H-ın yerinə R qoyuram və kvadrata qaldırıram. Olur neçə? 2R'in kvadratı, yəni 4R kvadrat. Deməli, qiymət 4 dəfə azalır. Yəni burada qiymət, yəni birinci halda qiymət J1 bərabərdir J0 bölünsün 4. Yaxşı, ikinci halda qiymət tapsaq, H2 bərabər 2R-də isə R plus H kvadrat. Yəni H-ın yerinə 2 qoyuram bu dəfə. Olur 3R-in kvadratı, yəni 9R kvadrat. Deməli, ikinci halda isə qiymət, yəni səthdəki qiymət 9 dəfə azalır. Birincidə 4 dəfə azaldı, ikincidə 9 dəfə azaldı. Deyir, bunları bir-birinə böl. J1 bölü J2 bərabərdir. Bu 4 dəfə azaldığı üçün 4də 1. Bu 9 dəfə azaldığı üçün 9da 1. 4də 1, 9da 1-ə böləndə yerlər dəyişir, olur 9 bölünsün 4. Bu da bizə verəcək nəyi? C variantını. Deməli, cavabımız o 51-də C variantı. Yəni, azalmanı tapmaq rahatdır. Həmin qiymətin, yəni həmin əmsalın üzərinə birini qoyub kvadrata qaldırırsan. Məsəl üçün, burada bir dənə veribsə, 1 erdirsə, üstünə birini gəlirsən, 2 kvadratı 4, demək qiymət 4 dəfə azaldır. Burada 2 dənədirsə, 2 əmsaldırsa, 2-nin üstünə birini gəlirsən, 3 kvadrata qalsan, demək qiymət 9 dəfə azalır. Biri 9 dəfə, digəri 4 dəfə azaldığı üçün nisbəti olacaq 9 bölünsün 4. Yəni, cavabımız olacaq 51-də C variantı. 55. Lift şaqlı yuxarı istiqamətdə bərabər başına hərəkət etdikdə onun döşəməsində olan ən kütləli cisim üçün hansı ifadə doğrudur? Şaqlı yuxarı istiqamətdə hərəkət edib. Amma bərabər yavaşlanır. Onda təcil əks istiqamətdə aşağı yönəlir. Və təcil aşağı olduğu üçün çəkinin qiyməti azalır. Yəni P bərabərdir M J çıxısına. Yəni cismin çəkisi sürət halına nəzərən azalır. Bəli. Ağırlıq qüvvəsi isə həmişə mc'dir. Yəni ağırlıq qüvvəsi dəyişmir. Ona görə də cismə təsir ağırlıq qüvvəsi dəyişmir variantını götürəcəyik. 2 ilə 5, 55-də cavabımız olacaq 2, 5. Təcilin istiqamətinə görə çəki artıb azalır. Yəni təcil aşağıdırsa çəki mc minus A, təcil yuxarısı mc plus A olur. Və ağırlıq qüvvəsi isə həmişə mc'dir, ağırlıq qüvvəsi dəyişmir. 52 səhifənin son sualı səbəb şən cismin çəkisinin onun kütləsinin asılı qrafik verilmişdir. Qrafik hansıdır daha doğrusu? Səbəb şərdə çəkinin qiyməti 0-a bərabərdir, çəkisi halıdır. Ona görə də cavabımız olacaq 52-də Y variantı. 56. Sürətinin modulu 8 metr bölü saniyə olan cismin koordinatının zamanlaması qrafiki verilmişdir. Bu zaman cismin başlanğıc koordinatını hesabla. Deməli, koordinat tənliyi necə ifadə olunur? X bərabərdir x0 plus Vx-dir. Burada hərəkət x olan əks istiqamət olduğu üçün sürətin proyeksiyası mənfidir. Yəni, sürətin modulu 8 olsa da, proyeksiyası -8 olacaq. Onda qiymətləri yenə qoysaq, son koordinatı 0-dır. 0 bərabərdir. Başlanğıc koordinatı bilmirəm. Sürətin qiyməti -8 vurulacaq zamana 5-ə. Bu da zaman 5. Buradan da x0 çıxılsın. 40 bərabərdir. 0, x0 bərabər olacaq 40-a. Demək, başlanğıc koordinatı nəyə bərabər oldu? 40-a bərabər oldu. 58. Üfüqi hamar səth üzərində kütləsi M1 bərabər 12 olan cismə F1 bərabər 20 Newton, kütləsi M2 bərabər 15 olan cismə isə F2 bərabər 95 Newton qüvvələr təsir edir. Cisimlərin bağlandığı ixtiyarla gəlmə qüvvəsini hesabla. Əvvəlcə burada bu cisimlərin təcilini tapaq. A bərabərdir. F əvəzləyici bölünsün kütlələrin cəmi. Təcilin üstürü buradan tapıram, qiymətini buradan tapıram. Əvəzləyici qüvvə əks istiqamətdə qüvvələr yönəldiyi üçün bu zaman F2-dən çıxıram. F1-i bölürəm kütlələrin cəminə. 95-dən çıxacaq 20-ni böləcəyəm 10 plus 15 kütlələrin cəminə. Bu bizə verəcək 75 bölünsün 25, yəni 3. Deməli, mənim təcilüm 3-dür. İndi hər biri üçün əvəzedici qüvvələrə baxsaq, F1 sola yönəlib M1-də və gəlmə qüvvəsi sağa yönəlir. Əvəzedici qüvvədə istiqaməti sağa olacaq. Çünki böyük qüvvənin istiqamətində böyük qüvvədə 95 olduğu üçün sağa doğrudur əvəzləyici qüvvə. Burada əvəzləyicini tapanda M1A bərabərdir.
Sağdakı qüvvə daha böyük olacaq. Əvəzedici qüvvə istiqamət yönələn qüvvə daha böyük olacaq. Onda T çıxılacaq F1-ə. İndi buradan nə istəyir bizdən? Gəlmə qüvvəsini istəyir. T bərabər olacaq onda M1A plus F1. T bərabərdir M1-i 10-dur, təcili 3-dür, qüvvəsi də 20-dir. Bunda gəlmə qüvvəsi olur 50 Newton. Ya da sağdakı ilə baxsaydıq, M2 ilə baxsaydıq, M2-nin əvəziyyətini tapsaq, bu zaman gəlmə qüvvəsi artıq sola doğru yönələcək M2 üçün və F2 sağadır. Yəni əks istiqamətli qüvvələr yönəlib, onda əvəzedici qüvvəni tapanda M2A-nı bu zaman F2 daha böyük olacaq. F2 çıxılsın T. İndi buradan T-ni tapanda T bərabər olacaq F2 çıxılsın M2A. T bərabərdir F2-si 95, M2-si 15, təcili də neçə oldu? 3 oldu. Bu da bizə verəcək 95 çıxılsın 45. Bunun da cavabı oldu 50 Newton. Yəni hər iki halda gəlmə qüvvəsinin qiyməti tapa bilərsiniz 50 Newton. Növbəti sualımız 59. Yuxarı hərəkət edən liftin yerləşməsində modulun zaman as qrafiqi verilmişdir. Uyğun üsullardan istifadə edərək cismin çəkisinin zaman as qrafiqini qur. Hərəkət yuxarıdır. Bu zaman birincidə yeniləşən hərəkətdir və yeniləşən hərəkətdə təcil də onunla eyni istiqamətdə yuxarı olur. Onda təcil yuxarı olduğu üçün çəkinin qiyməti olacaq J plus A. Yəni, çəki artır. Və çəki zamandan asılı deyil və mj plus A qiymətindən başlayaraq çəki sabit qalacaq. Yəni, bu mj plus A qiymətindən başlayaraq çəki sabit qalır. Bu birinci hal. Buna biz deyək T1. Keçək ikinciyə. Burada da xətlər düzgün eləyək. Bu qrafik deyil, bu xətlərdir. Yəni, belə-belə kiçik xətlər. Aha. İkincidə isə düz xətdir. Xətti düz asılıqdır. Yəni, bu bərabər sürətli hərəkətdir. Bərabər sürətli hərəkətdə çəkinin ifadəsi ilə mc-dir, təcil yoxdur. Onda mc qiymətindən başlayaraq çəki sabit qalır. Bu da mc. Üçüncü isə bərabər yavaşın hərəkəti artıq təpəyə qalxır. Bərabər yavaşlayanda sürət yuxarı donsuz deyir. Onda təcil aşağı yönələcək, yəni əks istiqamət yönələcək. Onda çəkinin ifadəsi olacaq J çıxılsın. Onda qiymət daha da azalır və mc minus A-dan başlayaraq sabit qalacaq. Bu da T3 olsun. Deməli, təcil yuxarı yöneldikdə mc plusu, aşağı yöneldikdə mc minus A olur və təcil olmadıqda, yəni A sıfıra bərabər olduqda elə mc-yə bərabər olur çəkinin ifadəsi. Düsturları yazdıq, qrafikimizi çəkdik. Növbəti sualımız 57. 2 dənə sual qalıb. 57 bir də 40 qalıb. 57. 40 metr bölü saniyə sürətlə şaqli istiqamət atımçı sim üçün uyğunluğu müəyyən elə. Eləyək. Deməli, şaqli atılmada qalxma müddətini bizdən istəyir. Qalxma müddəti bərabərdir V0 bölünsün J. Başlayan sürəti bölürəm səbəşmə təzminə. Hansı sürətlə atılıb? 40-dan atılıb. 40-ı böləcəyim J-yə 10-a, bu bizə verəcək 4 saniyə. Deməli, qalxma müddəti 4 saniyədir. 1-ə uyğundur A variantı. Uçuş müddəti isə olacaq 2T qalxmaya bərabərdir. Yəni, 4 saniyə ərzində yerə yuxarı qalxıbsa, 4 saniyə ərzində aşağı düşüb, 2 vurdu 4 olacaq 8 saniyə. Uçuş müddəti 8 saniyədir. Maksima qalxma hündürlüyü isə H bərabərdir. V0 kvadratı bölü 2 ilə tapa bilərik. V0 40, 40-ın kvadratı bölünsün 2, J 10, bu bizə verəcək neçə? 1600 bölünsün 20, 80 metr. 3-də də cavabımız olacaq D variantı. 1-ə A, 2-ə isə 3-ə D variantı uyğun gəlir. Maksima qalxmanı bu düzdən tapa bilərdik onsuzda. J T qalxmanın kvadratı bölünsün 2. J 10 T qalxması 4 4-ün kvadratı bölünsün 2. Bu da bizə verəcəklər 80 metr. Yəni maksima qalxmanı 2 düzdən tapa bilərsiniz. Və sonuncu sualımız 60. Maddi nöqtə 9 metr bölü saniyə sürətlə çevrə üzrə bərabər sürətlər kitabı periodun 4/1-nə bərabər olan müddətdə onun yola görə orta sürəti yerləşmə ortası neçə metr bölü saniyə çoxdur. Deməli, həm yola görə orta sürəti, həm də yerləşmə orta sürəti tapıb bir-birindən çıxmalıyıq. Yaxşı. Birinci yola görə orta sürəti tapaq. Əvvəlcə periodun 4/1 deyir. Yəni, dövr 4/1-dir.
Onda dörtte birdə yolla yerləşməyə baxsaq, dörtte birdə yolu tapanda 2 pi, yəni çevrənin uzunluğunu vururam dörtte birə, bu bizə verir pi bölünsün 2. Deməli, yolu pi bölünsün 2. Çünki yol 2 pi-nin düsturu ilə tapılır və 2 pi vururam dövr sayına. Deməli, yolu pi bölünsün 2-dir. Buna p-nin yerine 3 qoyanda olur 3 bölünsün 2, yəni 1/5 r. Yaxşı. Yerləşməni tapanda, yerləşmə isə məxrəc 4 olub da dedik ki, kökdə 2 yerə bərabərdir. 4də 1-də, 4də 3-də, 4də 5-də yerləşmənin qiyməti kökdə 2 yerə bərabər olacaq. Pifiqondan tapdığımız üçün. Yaxşı. İndi birinci yola görə ortası tapaq və orta yol bərabərdir. Yol bölünsün zaman. Yəni yolun qiymətini 3 bölünsün 2 yazsaq, zamanın yerinə yazacağım t bölünsün 4. Düzdür? İndi 4 yuxarı qalxır olur. Ya da belə eləyək ki, olur 1/5 yer yazaq bura elə. Daha da rahat olsun bizim üçün. 1/5 yer. İndi 4 yuxarı qalxır olur 4 vursun 1/5, yəni 6 r bölünsün t. Yaxşı, periodun yerinə nə yaza bilərəm? Periodun yerinə yaza bilərəm. 2 pi r bölünsün və periodun xətt üstədən üstürəm. R'lər gedər, qalar 6v bölünsün 2 pi. 2 pi onsuz da 6'dır. Yuxarıda 6'dır, elə v qalır. V neçədir? 9. V-nin qiyməti 9 idi. Deməli, yola görə orta sürətin qiyməti 9-dur. Bunu tapdım. 2 pi 6'dır. 2 vur 3 6. 6 6-nı aparır, qalır elə v. Yaxşı, yerləşməyə görə orta sürət tapsaq, və orta yerləşmə. Yerləşməni bölürəm zamanı. Yerləşməsi kökdə 2r. Zamanı yerinə yazıram yenə t bölünsün 4. 4 yuxarı qalxır olur 4 kökdə 2r bölünsün t. Yenə periodun yerinə yazıram 2 pi r bölünsün v. L'lər gedir qalır 4 kökdə 2 bölünsün 4 kökdə 2 v bölünsün 2 pi. 4 kökdə 2 v kökdə 2-nin yerinə qoyaq 1/4. V-nin yerinə qoyuram 9 bölürəm 2 pi-də 3. Burada 9 3 ilə getdi, qaldı elə 3. 4 2 ilə getdi, qaldı 2. Ya olur 2 vur 1/4 vurulsun 3. 2-ni 1/4-ə vuranda 2/8, 2/8-i vuranda 3-ə bizə verir 8/4. Deməli, yerləşmə orta sürətinin qiyməti 8/4-ə bərabərdir. Deməli, indi bizdən nə istəyir? Yola görə orta sürətin, yerləşmə orta sürət çıx deyir və orta yol çıxılsın və orta yerləşmə. Yəni, birində 9 tapmışam, digərində 8/4 tapmışam. Fərqi olacaq 16. Deməli, yola görə orta sürət, yerləşmə orta sürətdən 16 metr bölün saniyə çox olmuş olacaq. Bu qədər yoldaşlar, dinlədiyiniz üçün sağ olun. Növbəti izahda görüşəndə özünüzdən müğayət olun.